İkinci Qarabağ müharibəsi zamanı Gəncə şəhərində erməni şərəfsizlərinin atdığı mərmi nəticəsində çox evlər yararsız hala düşdü. O evlərdən biri də mənim evimdir. Üstündən nə qədər neçə vaxtlar keçməyinə baxmayaraq tədbir görülmüyor. Kanalımıza müraciət edən Gəncə şəhər sakini Asəf Məmmədov bildirir ki, 44 günlük vətən savaşı zamanı düşmən tərəfindən Gəncə şəhərinə atılan mərmi onun evini qəzalı vəziyyətə salıb. O, bununla bağlı şəhər icra hakimiyyətinə müraciət etdiyini, lakin ancaq evin dam örtüyünü dəyişə biləcəklərini deyiblər. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara səslənərək onun evi ilə bağlı tədbir görülməsini xahiş edir. Birinci Qarabağ müharibəsi veteranı. Bu mənim vayenli biletim, bu mənim veteran vəsiqəm. İkinci Qarabağ müharibəsi zamanı Gəncə şəhərində erməni şərəfsizlərinin atdığı mərmi nəticəsində çox evlər yararsız hala düşdü. O evlərdən biri də mənim evimdir. Üstündən nə qədər neçə vaxtlar keçməyinə baxmayaraq heç bir tədbir görülmüyüb. Ev tamamilə qəza vəziyyətindədir. Mən özüm ora gələ bilmirəm. Mən bu dəqiqə Rusiya bölgəsində yerləşirəm səhhətimlə əlaqədar olaraq. Burada qardaşlarımın sayəsində müalicə alıram. Övladlarımı burada oxuduram. Bu iş barədə mən davernus vermişəm qaynanam Kazımova Solmaza. O da yaşlı qadındır. Neçə dəfə gedib Şəhər Salmadan Nurəddin müəllim adam göndərib, evi baxıblar, ev tamam qəza vəziyyətindədir. O deyiblər, ev təmiz sökülüb tikilməlidir. Sonradan da Nurəddin müəllim deyib ki, ancaq mən onun üstünü dəyişə bilərəm. O da ev barılarda tamamilə yararsızdır. Əgər onun üstü dəyişirsə, tamamilə uça bilər. Bu barədə də qaynana müraciət edən zaman o belə cavab verir ki, siz nə olur olsun, istəsən veteran müharibəsi olmur, kim olur olsun, fərqi yoxdur. Qurumlardan xahiş edirəm ki, bu haqda bir ciddi tədbir görsünlər. Hər bir evə necə sərəncam olursa, cənab prezidentimiz İlham Əliyevin necə deyibsə, necə qayda qanun qoyubsa, o qayda ilə də mənim də evimi xahiş edirəm. O qaydada təmir olunsun. Kanal 13 olaraq Gəncə Şəhər İcra Hakimiyyəti ilə əlaqə saxlamağa çalışsaq da, əlaqə nömrələrinin işləmədiyini, ümumiyyətlə belə bir nömrənin olmadığını gördük. Nömrə təyin edilməmişdir. The number you have dialed is not defined.